Dədəmin dədəsi. Mən usta Sarxan və usta Əli. Biləs var balası. Hər zaman hər yerdə qulluğuzdayıq. Öpürük sizləri, xalqımızın, millətimizin hər zaman 24 saat fərqi yoxdur. Yağışda, qarda, soyuqda, boranda yenə qulluğuzda durmağa hazırıq. Bütün çatdırmalar, dastavkalar pulsuzdur. Səhifəmizdə nömrəmiz var. Bizim adımızdan eşitdim son vaxt gələn dünən çəkiliş edim videomuzun nömrəni demirəm, nömrəni yorumdan götürə bilmirlər. Videolarımıza baxıb başqa ustalar bizim addan iş götürürlər. Allah xeyirlərini versin. İndi səhifəmdə nömrəni deyirəm. 070 398 38 08. YouTube'da da nömrəm odur, TikTok'da da nömrəm odur. Cin nömrəm də deyirəm 055 257 17 96. Öpürəm sizləri, sağ olun. Takip atın, yorumlar yazın. 3 kilovat, 2.2-lər 800 manatdır, 3 kilovatlar 1000 manatdır, 4 kilovatlar 1200 manatdır, 5.5 kilovatlar 1400 manatdır. İnşallah yaxın günlərdə kampaniya eləyəcəm. Mənim adımdan istifadə edən, zakaz getirən ustaların şəxsən mənə gizlin alıb dalımca danışıblar, onların belini sındıracağım, bazarını öldürəcəm. Lazım olsa onlar 900 manata verdi, mən 500 manata satacağam. Amma licbi mənə bax, mənə o ilişdirənə peşman olacaqlar. Hasan üzr istəsələr, ondan sonra mənə bax, bazarlarına mən imkan verəcəm işləyəcəklər. Yoxsa o mənə pis çıxmasına imkan verəcəm deyəndə, yəni licbi aparatın 1000 manat satıram onun 800 manat zapçasıdır, 200 manat qazanclı olar. 900 manat satsam mən lap onu 600 manat satsam ziyandan aşağı. Amma licbi onların bazarını öldürəcəm ki, çünki mənim dalımca bilsinlər, Biləsuvar balasının dalınca danışmaq nə deməkdir. Öpürəm.